Elhamdülillah Rabbil alemin. Əziz və dəyərli həmvətənlərimiz, bugün bizim üçün xüsusilə əlamətdar bir gündür. Bugün bayram bayrama qarışıb, çünki biz müqəddəs torpağımız olan Şuşamızda bayram namazı qılırıq. Ali Başkomandan Cənab Prezident İlham Əliyevin sevincli halda "Əziz Şuşa, sən azadsan, əziz Şuşa, biz qayıtdıq" çağırışını xatırlayırıq. Biz də bugün Şuşa məscidində, Yuxarı Gövhər Ağa məscidində Şuşaya xitabən belə deyirik: "Əziz Şuşa, gözün aydın olsun, artıq məscidlərindən azan səslər ucalır. Artıq məscidlərində bayram namazı qılınır." Həqiqətən də hissləri ifadə etmək mümkün deyil. O qədər həyəcanlıyam bu torpağa qədəm qoyan andan ki, ömrümün sonuna qədər bu günü, bu saatları heç zaman unutmayacağım. Biz bugün burada bütün xalqımızın adından dualar etdik. Həqiqətən də Şuşa alınmaz qala adlanırdısa, bizim şücaətli, müzəffər ordumuz bu alınmaz qalanı özümüzə qaytardı. Biz mənəvi prinsipləri tapdalamadıq. Biz təkcə torpağımızı azad etmədik, həm də bu dəyər savaşında mənəviyyat nöqteyi nəzərdən düşmənimizi üstələdik. Biz mənəvi prinsiplərə sadiq qaldıq. Biz dinc insanları qətlə yetirmədik. Biz bu müharibədə hər baxımdan düşmənə qələbə çaldıq. Azərbaycan xalqı dövlət başçısı Ali Başkomandanın ətrafında birləşdi və bu birlik, xalq və dövlət vəhdəti birliyi bu qələbəni qazandıran əsas amillərdən biri oldu. Bir daha Azərbaycan xalqını bu mübarək gün münasibəti ilə təbrik edirəm. Həqiqətən də bugün heç zaman unutmayacağımız bir gündür. Bugün tarixi bir hadisənin şahidiyik. 29 ildən sonra bu məsciddə bayram namazı qılınır. Azərbaycan xalqı bu qələbəyə layiq idi. Azərbaycan xalqı heç zaman işğalla barışmayacaqdı. Azərbaycan xalqı işğaldan azad etdiyi bütün torpaqlarda olan məscidləri abad edəcək, digər dinlərə məxsus olan abidələri, məbədləri bərpa edəcək. Çünki Azərbaycan xalqının milli, dini, mənəvi kimliyidir.